2025-ci ildə əmək pensiyalarının orta aylıq məbləği 531, yaşa görə əmək pensiyalarının orta aylıq məbləğinin isə 569 manata çatacağı planlaşdırılır. Milli Məclisdə 2025-ci il üçün büdcə zərfinin müzakirəsi zamanı Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev bildirdi ki, əmək pensiyalarının maliyyələşdirilməsi üçün 7,2 milyard manat ayrılması nəzərdə tutulub. Bu isə 2024-cü illə müqayisədə 11% çoxdur. Ümumilikdə növbəti ilin büdcəsində sosial yönümlü xərclər illik müqayisədə 1,4 milyard manat artıqdır. Əmək pensiyalarının orta aylıq məbləğini növbəti ildə biz 531 manat və ya cari illə müqayisədə 8% çox proqnozlaşdırırıq. Yaşa görə əmək pensiyalarının orta aylıq məbləğini isə 569 manat və ya 2024-cü ilin sonuna gözlənilən göstəricidən 8% çox proqnozlaşdırırıq. Cari ilin sonuna gözləntimiz odur ki, əmək pensiyalarının orta aylıq məbləği 494 manata, yaşa görə əmək pensiyasının orta aylıq məbləği isə 527 manat olacaqdır. Sosial təminat xərcləri, o cümlədən məcburi köçkünlərlə ödənilən müavinətləri nəzərə aldıqda, növbəti ilin büdcəsində bu məqsədlər üçün 4,8 milyard manat vəsait nəzərə tutulmuşdur. Büdcə zərfinin müzakirəsində çıxış edən Maliyyə Naziri Samir Şərifov əmək haqqı, pensiya və sosial ödənişlərin artımı ilə bağlı büdcədə 1 milyard 370 milyon manat əlavə vəsaitin ayrılmasının nəzərdə tutulduğunu dedi. Gələn ilin dövlət büdcəsinə 4 milyard 812 milyon manat vəsait ayrılması və yaxud cari ilə müqayisədə 9,6% çox. 2021-ci illə müqayisədə isə qeyd etmək istərdim ki, həmin sosial müdafiə və sosial təminat xərclərinin dövlət büdcəsinin xərclərinin tərkibində xüsusi çəkisi 0,1% bənd artmaqla mütləq ifadədə 1 milyard 648 milyon manat artıbla götürülmüşdür. Belə ki, növbəti ildə də bu xərclər cari ilə müqayisədə 1 milyard 370 milyon manat və yaxud 8,8% artırılaraq 16 milyard 910 manata, dövlət büdcəsinin xərclərinin tərkibində isə onların xüsusi çəkisi 1,7% bənd artaraq 41%-ə qədər yüksələcəkdir. Səhiyyə Komitəsinin sədri Əhliman Əmrəslanov bölgələrdəki tibbi məntəqələrin acınacaqlı vəziyyətindən, kadr çatışmazlığından danışdı. Tibb məntəqələrində Sovet dövründən qalan avadanlıqlardan istifadə olunduğunu deyən komitə sədri rayonlarda ilkin tibbi yardımla bağlı vəziyyətin ürəyaşan olmadığını bildirdi. Bundan başqa Əhliman Əmrəslanov daha bir problemə, onkoloji xəstələrin icbari tibbi sığortaya cəlb olunmaması məsələsinə diqqəti çəkdi. Ən çox tələfat verən patologiyalardan birinin bu günləri icbari tibbi sığortaya cəlb olunmaması anlamaq olmur. Onkologiya, onkoloji xidmətə ayrılan vəsait 50 milyon çərçivəsində qalıbdır. Bu xəstələrin müalicəsi üçün vacib olan dərman preparatları, xüsusilə target terapiya üçün lazım olan dərmanlar, immun terapiya üçün lazım olan dərman vasitələrini ilk növbədə icbari tibbi sığorta öz öhdəsinə götürsə, bu məsələnin həlli yolunda uğurlu bir addım atılmış olar. Yeri gəlmişkən, onkoloji tibb xidmətləri ilə bağlı əlavə vəsaitlərin ayrılmasına dair təkliflərin hazırlanacağı qeyd edildi. Hər il bu sahəyə 60 milyon manat ayrılması ilə yanaşı, ehtiyat fondlarından da əlavə vəsaitlər ayrılır. Səhiyyə Nazirliyi, İcbari Sığorta Bürosu, Milli Onkologiya Mərkəzi və Maliyyə Nazirliyi birgə müzakirələr apararaq qısa zamanda müvafiq təkliflər hazırlanıb, hökumətə təqdim ediləcək.